بسم الله الرحمن الرحيم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا ونبينا ومولانا محمد وعلى آله وأصحابه أجمعين Rabbishrah li sadri wa yassir li amri wahlul uqdatam min lisani yafqahu qawli Allah zə vəcələn izni ilə Şeyx Əhməd İbn Ömər Əl-Hazimi Hafizəhullahın Mufidul Müstəfit adlı əsərə verdiyi şərhin müqəddəməsini oxumağa davam edirik. Şeyx bu müqəddəmədə keçən dərsimizdə zikr etdik ki, əhlüs sünnətin təkfir məsələsində sehalat məsələsində, küfr məsələsində, təvhid məsələsində, yəni dinin təməllərinə aid təvhidə aid olan məsələlərdə üsulunu izah edir. Ki əhlüs sünnətin üsulu, qaydası necədir? Məsellərə yanaşması necədir ki, biz bu üsulla getdiyimiz zaman nəticəyə çata bilək. Yolumuzu azmamayaq. Və keçən dəfə bir neçə mövzuda lüzunu zikr etdik. Dedi ki, müəyyən təkfir nədir, mütləq təkfir nədir? Və bundan sonra Musan Neyf Şeyx Hazmi Hafizullah üç qaydanı əhlüsünnətin azmamak üçün, doğru hidayət üzrə getmək üçün, məsələləri düzgün fəhm etmək üçün kitabı, sünnəti və alimlərin sözlərini düzgün fəhm etmək üçün 3 üç əzəmətli qaydanı izah edir. Ki sən bu qaydalarla hərəkət etdiyin zaman heç bir şübhə sənə təsir etməyəcək. Sən yolunu istiqamət üzərəyə nəticəyə çata biləcəksən. Və buyurur ki, bunlardan ən birincisi Allah həzə və cəllənin kitabını və Rəsulullah sallallahu alayhi və sallamın sünnəsini önə almaq Ən birinci bunları önə almaq, heç bir kəsin sözünü Allah həzə vəcəllənin kitabının önünə keçirmək olmaz. Çünki əsil olan Allah həzə vəcəllənin kitabıdır. Bütün məsələlərin kökü, bütün bu əhkamların, hökmlərin, təkfir məsələsi, cəhalət məsələsi hamısının kökü, kaynağı, dayandığı nöqtə nədir? Allahın kitabıdır. Ona görə Allahın kitabını tərk edib Başqa şeylərə başvuran adam heç vaxt istiqamət üzərə qala bilməz. Allah həzə vəcə ilə Bəqərə surəsində buyurur ki: "Zəlikəl kitabü la raybe fihi hudan lil muttaqin." Bu kitab heç bir şübhə olmayan bir kitabdır. Heç bir şübhə və müttəqilər üçün hidayət kitabıdır. Müttəqilərə doğru yolu göstərən kitabdır. Ayədə açıq bəyan olundu ki, hidayət Allahın kitabında və sünnətdədir. Xatadan məsum olmayan, zəllədən salamat olmayan kəslərin sözlərində hidayət yoxdur. Xatadan məsum olmayan kimdir? İnsanlar. Zəllədən zəllə nədir? O da xatanın bir növüdür. İnsanların heç biri xatadan salamat deyil. Yə bu sözlərdə insanların sözündə kim olur olsun insanların sözündə hidayət yoxdur. Hidayət Allah həzə vəcəllərin kitabındadır. İbn Cerir Rahi mahullah buyurur ki bu ayənin təfsirində buyurur ki mömin Quran ilə hidayət olur. Kafir isə Quran ilə azır. Mömin Quran ilə hidayət olur, kafir isə Quran ilə azır. Yəni hər ikisi Quranı eşidir. Mömin ona əməl etməklə hidayət tapar. Kafir isə ondan üz çevirməklə zəlaləti tapar. Yenə yəni, Allahu Teala buyurur ki: Nisa surəsinin 105-ci ayədə: İnna anzalna ileykel kitabe bil haqqi li tahkum beyne an-nasi bima araka Allahu wala takun lil kha'inin khasima. Buyurur ki, həqiqətən Allah sənə göstərdiyi kimi insanlar arasında hökm verəsən deyə biz sənə kitabı haqq olaraq nazil etdik. Kitabı sənə ona görə nazil etdik ki, insanlar arasında Allahın sənə göstərdiyi şəkildə hökm verəsən. Odur ki, xainlərdən olma, xainlərin tərəfini tutma. Xainlər kimlərdir? Kitabdən üz çevirənlər. Allah höcəzə ilə dedi ki, kitabla hökm verdiyə sənə kitabı nazil etdik. Kitabla hökm ver, xainlərdən olma, xainlərə tərəf olma. Yeni Allahu Teala ve Celle Nisa suresi 49. ayetə buyurur ki: Ya ayyuhallazina amanu ati'ullaha wa ati'ur-rasula wa ulul-amri minkum Eiman gətirənlər Allah'a itaat edin, Resulullah'a itaat edin və özünüzdən olan əmir sahiblərinə itaat edin. Fe in tanaza'tum fi şey'in tərduhu ilallahi ve rasulih in kuntum tu'minun billahi ve'l-yevmil-axir eğer aranızda ihtilaf etsəniz bir şey haqqında ihtilafa düşsəniz ax Allah'a ve axiret gününə inanırsınızsa onu Allah ve Rasula götürün ihtilafa düşdüyünüz şeyin hökmünü Allah ve Rasula götürün müsəlmanlar icma etmişdilər ki ayədə Allah'a müraciət edin Hükmünü Allah'a götürün dedikdə, yani Allah'ın kitabına, Resuluna müraciət edin. Hükmünü Resuluna götürün dedikdə, yani sağlığında Allah Resulü sallallahu aleyhi ve sellemin özünə, öldükdən sonra isə sünnəsinə müraciət edin. Müsəmmilər bunun üzərində icma etmişlər. Yəni həqiqətən bu əzəmətli əsildir və ondan yapışmaq vacibdir. İxtilaf anında falan kəsənin və falan kəsənin sözünə yox Allah və Rasuluna müraciət etmək vacibdir. Bundan sonra isə mövzu ilə əlaqəli alimlərin sözünü zikr etmək caizdir. Allahın kitabından bir ayəni zikr etdikdən sonra bir mövzu ilə əlaqəli sonra alimlərin hər hansı bir sözünü zikr etmək caizdir. Yəni Allahu Teala Araf surəsi 3-cü ayədə buyurdu ki: İttəbiu mə unzila əleykum min rabbikum. Və təbii ki, ondan başqa aliylərinə qəliləmmə təzəkkürun. Rəbbinizdən sizə nazil olana tabe olun, yəni Qurana. Onu qoyub başqa-başqa dostlara tabe olmayın. Allahdan qeyrələrinə tabe olmayın. Kitabdan başqasına tabe olmayın. Siz necədə az öyüd nəsihət qəbul edirsiniz. Yəni Allah höccə vəcə ilə buyurur ki, Əvəlləm yəkfiykum ənnə anzalna əleyka lkitabe yutla əleyhim inne fi zalikə lrəhmetun və zikrə liqəmin yu'minun Onlara oxunan kitabı səndən nazil etməyimiz onlar üçün kifayət deyilmi? Quran onlara kifayət deyilmi? Əvəlləm yəkfihim Onlara kifayət deyilmi? Səndən nazil etdiyimiz Quran onlara kifayət deyilmi? Həqiqətən bunda iman gətirən adamlar üçün ibrətlər vardır. Yine yani Allah Azze ve Celle Hucura Suresi 1. ayda buyuruyor ki Ya eyyuhallezine amenu la tuqaddimu beyne ve rasuli Ey iman getirenler hiçbir şeyde Allah ve onun Resulünün önüne geçmeyin. Hiçbir şeyde Allah ve Resulünü kabaklamayın. Yani Allah ve Resulünün sözünün önüne evvelinde söz koymayın. Yani Allah ve Resulü bir söz demeyince Siz də o şey haqqında danışmayın. Bütün bu ayələr dəlalet edir ki, müsəlmana vacibdir ki, daim haqqa axtarsın və haqqa tabe olsun. Bundan sonra isə baş verən ixtilafda Allah və Rəsuluna müraciət etsin. Bu məsələdə Allah və Rəsulunun hökmü ortada olduğu halda başqasının sözünə, başqasının hökmünə baş vurmasın. Müslümana əslə halal deildir ki, hər hansı bir şəxsin sözünü Allah və Rəsulun sözünün önünə keçirsin. Əgər deilsə ki, bu məsələdə Allahın hökmü budur, heç kəsə halal deildi ki, qalxıb desin ki, falan kəs ixtilaf edib. Odur ki, kitab və sünnətin açıq nasları ilə sabitdir ki, kimdə böyük şirk hasil olarsa, müşrik ismi onda sabit olur və cəhaləti ilə üzürlü olmur. Artıq caiz deyil ki, deyəsən, Şeyx Xulustan ibn Teymiya buna müxalifət edib. Belə-belə deyib. Və ya, Muhammed bin Abdullah buna müxalifət edib. Belə-belə deyib. Bu bidət əhlinin, zəlalət əhlinin yoludur. Bu əsla haqq əhlinin yolu deyil. Çünki bidət əhlinin vəsfi şəxslərin sözlərini kitab və sünnətin önünə keçirməkdir. Haqq əhlinin vəsfi isə nədir? Şəxslərin sözlərini kitab və sünnətin tərəzisi ilə ölçməkdir. Şəxslərin sözlərini kitab və sünnətin tərəzisi ilə ölçməkdir. Şəxslərin sözlərinə gəldikdə isə o demək deyil ki, onların hörməti yoxdur. Alimlərin hörməti yoxdur. Onlara qiymət verilməməlidir. Xeyr. Əksinə onların qədir-qiymətini qorumaq vacibdir. Amma onların sözlərini Mahluqlar üzərində hüccət və əsl etmək olmaz. Heç bir kəsin sözü insanlar üzərində hüccət deyil. Hüccət kitab və sünnətdir. İbnə Qayyim Rəhiməhullah əlâmül muvaqəin Allah səhrində buyurur ki: Kim insanlara müəyyən bir məzhəbə tabe olmağı lazım edərsə, vacib edərsə, gərəkli görərsə, o azmış bir bidətidir. Çünki o insanlar arasında hökm vermək üçün Allah Rəsulundan başqasını seçmişdir. Əgər desə ki, falan müftinin sözündən kənara çıxmayın, biz deyili, xeyr. Bu bidət əhlinin vəsfidir. Sünnət əhlinin vəsfi deyil. Sünnət əhli 4 məzhəbin ehtiramını qorumaqla yanaşı əsla onların məzhəbini insanlar üzərində hüccət etməmişdir. Heç bir məzhəbin görüşü heç bir kəsin sözü insanlar üzərində hüccət deyil. Deyil ki, elm əhlinə ehtiram sufilərin etdiyi kimi onların sözlərini şəriət etmək deyil. Əhlüsünnətün yolu hər kəsin sözünü kitab və sünnətin tərəzisi ilə ölçməkdir. Deyəcək ki, İbn Teymiyyə Rəhməhullah və digərləri bu əsli öz kitablarında dəfələrlə qeyd ediblər. Amma bidət əhlinə gəldikdə isə Şəxsləri sözlərini önə keçirdikləri üçün bu məsələlərin ixtilaflı olduğunu zənn edirlər. Şirk edən üzürlüdürmü, üzürlü deyilmi? Bidət ehli Allahın kitabına deyil, şəxslərin sözlərinə baş vurduğu üçün bu məsələnin ixtilaf olduğunu zənn edirlər. Birisi deyir ki, İbn Teymiyyə rahimehullah şirkdə cəhaləti üzür görüb. Başqa birisi deyir ki, İbn Teymiyyə böyük şirkdə cəhaləti üzür görməyib. Üçüncüsü qalxıb deyir ki, İbn Teymiyenin bu haqqda iki görüşü var. Halbuki bunların hamısı batildir. Əgər bu kəs İbn Teymiyenin sözünü kitab və sünnət ilə ölçsəydi, görərdi ki, İbn Teymiyenin bu məsələdə birzə görüşü var və bu məsələdə əsla ihtilaf yoxdur. Ola da bilməz. Halbuki İbn Teymiyenin də digər alimlər kimi xətaları, zəllələri və mütəşabih sözləri mövcuddur. Kitab və sünnətə baxmadan alimlərin sözlərini hüccət qəbul edən bidət əhli isə bir alimdən 2 və bəzən 3 görür, zikr edərək məsələni ixtilaflı məsələ kimi göstərirlər. Məsələn, müasir murciə tayfası, hansı ki, özlərini Muhammed bin Abdulvahabın rahimehullahın dəvətinə nisbət edirlər, deyirlər ki, şeyxin bu barədəki görüşü var. Güya Şeyx Muhammed ibn Abdülvahab Allahdan qeyrisinə ibadət edəni bir görüşdə təkfir edib, digər görüşdə təkfir etməyib. Bu necə ola bilər? Eyni adam bu qədər açıq, qəti dinin təməllərindən olan məsələlərdə iki görüş ortaya qoya bilərmi? Asla mümkün deyil. Hər iki tayfa kitablar yazır. Əsərlər təlif edirlər. Biri şirk edən birinə İslam hökmü verir, digəri küfr hökmü verir. Sonra hər ikisi ya Şeyx Xıldıstam ibn Teymiyədən ya da Şeyx Mühammad ibn Abdülvahabdan nəgillər zikr edirlər. Səbəb nədir? Çünki hər iki tayfa kitab və sünnəti deyil, şəxslərin sözlərini əsas alarlar və istər-istəməz ixtilafın olması labid olur. Çünki hər iki tayfa Allahdan qeyrisinə ibadət edən birinə Şəri hökmü, şəriətin hökmünü Allah və Rəsulun hökmü ilə deyil, şəxslərin sözü ilə verirlər. Ancaq haqq əhlinin yolu ən salamat yoldur. Onlar əvvəl kitab və sünnətə başvurarlar, sonra alimlərin sözlərini kitab və sünnətə təqdim edərlər. Əgər bir alimin bir məsələdə iki görüşü olduğu kimi görünən məsələ olarsa, kitab və sünnətə muvafiq olanı uyğun olanı götürərlər, muafiq olmayanı, uyğun olmayanı isə tərk edərlər. Bu əhlisünnətin bu məsələdə əsl yoludur. Başa düşdüyünüz söz qardaşım. Nə. Bu birinci qayda. İkinci qayda. Müəyyən təkfir, şirk edənin üzürlü olb-olmaması kimi əzəmətli məsələlərdə vacibdir ki, bir aləmin bu məsələdəki mövqeyini bilmək üçün onun mənhecini, yolunu biləsən. Bir aləmin məlhəcini, yolunu, istilahlarını, bu sözü harda istifadə etdiyini, bu sözü hansı niyyətlə, hansı məqsədlə istifadə etdiyini bilmədən hökm vermək nədir? Batildir. O alim haqqında hökm vermək batildir. Vacibdir ki onun məlhəcini, onun yolunu biləsən. Bunun üçün isə həmen aləmin bütün sözlərini, bu haqqdakı qövllərini cəm etmək lazımdır. Bəzi sözlərini götürüb digərlərini tərk etmək batildir və bu bidə təhlinin yoludur. Çünki bir alim bir məsələni bəzən mücəməl olaraq, bəzən mufəssəl olaraq açıqlayır. Mücəməl bilirsiniz, yəni qısa. Mufəssəl təfsilatlı, geniş şəkildə. Bəzən möhkəm, bəzən mütəşabih kəlmələr danışır. Bu zaman mücəməli mufəssələ, mütəşabihi isə möhkəmə döndərmək, qaytarmaq vacibdir. Bu haqq ehlinin məsələsidir. Fərqi yoxdur. İstər Qurandan bir ayə olsun, və Allah Rəsulundan bir hədis olsun, və alimlərin göbülləri sözləri olsun. Hamısında mütəşabihlər möhkəmlərə qaytarılır. Mütəşabih sözlər möhkəmlərin kölgəsi altında incələnir. Çünki möhkəm ehtimal qəbul edin, etməyən qəti olandır. Möhkəm nədir? Möhkəm ayələr. Heç bir ehtimal başqa tərəfə yozması mümkün olmayan yalnız bir məna ifadə edən sözlər ayələr möhkəm ayələrdir. Məsələn Allah həzə və cəllə dedi ki: "İnnalllaha la yəğfir an yuşrəkə bihi." Allah ona şirk qoşanı əsla bağışlamaz. Möhkəm bir ayətdir. Düzdümü? Mütəşabi təvilə, yozuma, başqa mənanəyə get getmək ehtimalı var, yox. İnsan oxuduğu zaman bunun nə mənanəyə gəldiyini bilir. Allah və Allah həzə vəcə ilə budur ki, kutibe aleykumus siyah. Oruc sizə fərz edildi, yazıldı. Bunu oxuyan hər bir insan nə başa düşür? Oruc fərzdir. Kimsə oxuyub belə bir şübhəyə düşə bilər ki, burada ehtimal var, oruc fərzdir yoxsa müstəhəbdir. Belə bir ehtimal yoxdur, düzdürmür? Bir məna var. Buna deyirlər möhkəm ayələr. Mütəşabih nədir? Mütəşabih isə təvrilə açıq olan ehtimal olandır. Ayədir. Bir neçə mənası var. Bir neçə təvilə yazıla bilər. Keçən dərslərimizdə zikr etmişik. Ayəni oxuyursan, sonra təfsirini oxuyursan, görürsən ki, təfsir tamamilə başqa bir şeydir. Bizim düşündüyümüz kimi deyil. Allahın Allah qəti ayələrlə elimdə dərinləşənlərin mütaşabiəhləri möhkəmlərin kölgəsində təfsir etdiyini, qəlbində xəstəlik olanların isə fitnə törətmək üçün möhkəmləri tərk edib mütaşabiəhlərə başvurduğunu bəyan etmişdir. Bu ayəni bilirsiniz, alimlər sonrası getdiyiniz ayədə. Allahu Teala cəli ki: Huvallazi anzala ilayka'l-kitabe min kitabin minha ayatun muhkamatun hun umul kitab. O sizə sizə kitabı nazil etdi, sənə kitabı nazil etdi. Onun bir qismi ayələri möhkəmdir. Bu kitabın anasıdır. Və auxu muteşabihatun. Bir qismi isə digərləri isə mütəşabihdir. Fə əmməlləzîne fi qulûbihim zeyğun feyettabi'ûna mâ teşâbəhə minhu ibtighâ'il fitnəti və ibtighâ'i təvîlih. Qalbində xəstəlik olanlar möhkəmləri tərk edib mütəşabihlərə başvurarlardı üçün fitnə çıxartmaq və təvil etmək üçün. İman gətirənlərsə əksinə möhkəmlərdən yapışarlar, mütəşabihləri möhkəmlərin kölgəsində incələyərlər, açıqlayarlar. Əgər Allahın kitabında və Rəsulun sünnəsində möhkəm və mütəşabih sözlər varsa, əlbəttə alimlərin sözlərində də möhkəm və mütəşabih vardır. Əlbəttə kim batili istəyirsə, mütləq kitabdan, sünnətdən və alimlərin sözlərindən öz batilində dəlil tapacaq odur ki el-Məhli buyurur ki hər bidət ehli kitab və sünnətdən dəlil gətirir. Cəhmiyyə, müctəzilə, murciə, xavaric, hətta Allah'a deyil, qəbrlərə ibadət edənlər belə əqidələrini kitab və sünnətdən əsaslandırırlar. Düzdürmü? Hətta bunlar belə qəbrlər ibadət edənlər belə kitab və sünnətdən dəlil gətirirlər. İbn Teymiyyə rəhməhullah buyurur ki bir şəxsin Bir sözündəki muradını, qəssini bilmədən onun sözündən ehtimal çıxarmaq, yəni özündən onun sözünə ehtimal vermək caiz deyil. Bir söz, bir kəsin sözündən nəyi qəsditdiyinə baxılmadan özündən ehtimal vermək caiz deyil. Nə deməkdir? Bir aləmin bir sözünü oxuyursan, özün məna verirsən. Deyirsən ki, alim belə demək istəyir özündə məna verirsən. Məsələn, bu günki sapıx murciyələr. Elə ki, Muhammed bin Abdulvahab deyib ki, mən Əhməd Bədəvinin qəbrinə ibadət edənlər təkfir etmirəm. Yəni görürsən, cəhaləti üzür görərək yollara müsəlman deyir, özü məna verdi. Şeyx demir, ə hə, müsəlman deyir. Təkfir etmirəm bu gün murciyələrə deyir. Yəni müsəlman görür. O yənisidir şeyxinin sözü deyil. Sən ona ehtimal verdin. İbni Taymiyyə rəhiməhullah buyurur ki, əsla belə bir şey icazə deyil. Onun məradını sən bilməlisən. Və yoxdur Allah həzə vəcə ilə buyurur ki, "Ona məhkumlan u'əzzibīn hətə nəbə əs-rəsul." Biz rəsul göndərməncə əzab etmərik. Yəni rəsul göndərməncə təkfir etmərik deyir. Görürsən, Allahın sözünə məna verirlər. Allah deyir, əzab etmərik. Bunlar deyir, yox, yəni o deməkdir ki, rəsul gəlməncə şirkdən müsəlmandır. Allah həzə vəcə ilə demək ki, şirkdən müsəlmandır. Mənanı özləri verdi. Bu ibn Taymiya rahmehullah'a da bu belə bir şey əsla caiz deyil. Mütləq qəssini bilməlisin. Bəs deyilə bilər ki, bunu necə mümkündür? Axı qəsd, murad qeybi məsələdir. İnsanın qəssi qeybdədir, qəlbindədir. Mənim sözümdən nə biləsən, mən nə qəss edirəm? Biz kiminsə qəssini necə bilə bilərik? Deyilir ki, həmin şəxsin bütün sözlərini cəm etməklə bilmək mümkündür. Şək yoxdur ki, bir alim bir mövzuda bir ehtimalı söz deyər. Başqa ya da ona müxalifmiş kimi görünən söz deyə bilər. Məsələn Şeyx Mühammad ibn Abdülvahab Rəhiməhullah cəhalətin üzr olmaması haqqında xeyli sayda əsərlər təsnif edib. Kifayət qədər əsərlər yazıb ki, cəhalət üzr deyil. Onlardan biri də bizim elimizdə olan əsərdir. Hal-hazırda oxuduğumuz Mufidul Mustafid. Əsəri sırf Cəhalətin üzrə olmadığını isbat etmək üçün yazıbşıyıq bu əsəri. <coughs> bu əsərlərində açıq-bariş şəkildə bəyan edib ki, şirk edən müşriktir, müsəlman deyil. Bəzi yerlərdə isə dəvət babından və ya şəriətin siyasəti babından buna müxalif sözlər mü mövcuddur. Dəvətin siyasəti var. Bəzən dəvətdə siyasət işlədilsin. Bu caiz bir şeydir. Əslən müxalif ximi görünən sözlər istədirsə. Bu nədir? Mövcuddur. Hansı ki bu sözlər ehtimallı təvili açıq sözlərdir. Çünki bu sözlər bəzən vaqeiyə görə, bəzən siyasətlə, bəzən dəvət babından deyilən sözlərdir. Necə ki, məsələn, Allah həzə vəcə ilə Taha surəsində Firavun əleyhissalam Musa'dan soruşdu ki, bəs əvvəlkilərin durumu necə olacaq? Musa əleyhissalam deyəndə ki, Firavuna iman gətir, Allah'a tövbə etsən, küfr üzərindəsən, sapıqlıq üzərindəsən. Firavun dedi ki, bəs əvvəlkilər? Onlar da bizim yolumuzla gediblər. Biz onlara təvəb oluruq. Onlar da sapıxdılar. Musa əleyhissalam cavab vermədi. Dedi ki, onun elmi Rəbbimin qatındadır. Onların elmi Rəbbimin qatındadır. Rəbbiminə yanılar, nə də xata edər. Musa əleyhissəlam bilmirdi ki, Firavunun babası, dedəsi kafirdi. Bilirdi. Xəbəri yox idi, bilirdi, amma deməli, nə üçün dəvət siyasəti ilə, dəvətin siyasəti? Çünki açıqlasa idi, desə idi, artıq dava İslam davası olmayacaqdı. Firavun insanları qışqırdacaqdı Musa əleyhissəlam üzərinə ki, bu sizin ata-babalarınızı kafir görəcəy, cəhənnəmlik görəcəksiniz. Artıq dəvətə böyük bir mane olacaqdı. Ona görə də dəvət siyasəti ilə bəzi yerlərdə müxalif kimi küfr yox, müxalif kimi görünmək nədir? Caizdir. Ə e, dedi ki, bu əsərlərində açıq-bağış şəkildə bəyan edir ki, şirk edən müşrikdir, müsəlman deyil. Bəzi yerlərdə isə dəvət babından və ya şəriətin siyasəti babından buna müxalif sözləri mövcuddur. Hansı ki, bu sözlər ehtimallı təvile açıq sözlərdir. Çünki bu sözlər bəzən vaqeiyə görə, bəzən siyasətlə, bəzən dəvət babından deyilən sözlədir. Əlbəttə biz Şeyx-in qəti, möhkəm sözlərini əsil qəbul edirik. Digər sözlərini ya rədd edirik, ya da onun məqsədini, nə üçün dediyini öyrənirik. Bidət əhli isə mütəşabi sözləri əsas alaraq güya Şeyx İbn Abdülvəhhab Rəhiməhullah qəbrə ibadət edən müşrikləri üzürlü görüb deyirlər. Bu açıq bir yalandır. Bunun dəlili bizim elimizdə olan bu əsərdir. Xülasə bu Əhlüsünnət'in haqqı tapmaq üçün, haqqa tabe olmaq üçün təyin etdiyi mühüm qaydalardır. Müslümana bu qaydaları, bu mənheci bilməsi və bu mənhecdən ayrılmaması lazımdır ki, yoluna azmasın. Zamanımızda insanların əksəriyyəti elm tələbələri məsələləri kitab və sünnətə qaytarmadan Birbaşa mütəəxhir müasir alimlərin sözləri üzərində təhqiq etdikləri üçün haqqı çatdıb çata bilmirlər, haqqı tapa bilmirlər. Ona görə də haqqa müxalifət edərək yollarını azırlar. Ancaq kim alimlərin sözlərini Şeyx Əl-Usam İbn Teymiyanın, Mühməd İbn Əbdul-Vəhabın sözlərini Qurana və sünnətə ərz edərsə, açıq-aydın görər ki, onların heç də bu məsələdə iki görüşü olmayıb. Yalnız bu görüşləri Yalnız bir görüşlər olub və bu görüş kitab və sünnətə muafiqdir. Bu ikinci qayda. 3-cü məsələ biz dedik ki, küfr şəriətdə imanın ziddidir. Küfr nədir? İmanın əksi. Lüğətdə isə küfr örtmək, gizləmək mənasındadır. Lüğətin mənası örtmək. Təbii ki, lüğətlə istilah, yəni şəriət arasında bir bağlantı mövcuddur. Ərəb lüğəti ilə Şəriətin verdiyi məna arasında bir sözə ərəb lüğəti ilə şəriətin verdiyi məna arasında mütləq bir bağlantı var. Məsələn, Allah azze vəcəllə şəriət salat sözünə namaz mənasını verdi, düzdürmü? Salat nədir? Şəriətdə ma. namazdır. Namaz nədir? Təsbihlə başlayıb, təkbirlə bitən sözlərdən və feillərdən ibarət ibadət, düzdürmü? Lüğətdə nədir? Salə dua. Ancaq namazla dua arasında bir bağlantı var mı? Bəli. Çünki namazda dua desə, Fatiha surəsi başından ayağa duadır. Bir bağlantı var. Oruc, zəkat, hamısı şəriət başqa məna versə də, lüğətlə şəriətin bir bağlantısı mütləq var. Küfr haqqı gizlədiyi, haqqın üzərini örttdüyü üçün örtmək, gizləmək mənalısına gəlir. Lakin sırf şəri mənanəyə gəldikdə küfr imana ziddidir. Odur ki, kim imanın nə olduğunu səhih yolla, sələfün fəhminə uyğun olaraq bilərsə, mütləq küfrün də nə olduğunu səhih yolla, sələfün mənhecinə uyğun olmuş, uyğun bilmiş olar. İman sələfün qatında söz və əməldir. İman da deyil, qalb ilə etiqad, dil ilə söyləmək, əməllərlə göstərmək. Eyni ilə onun ziddi olan küfrdə sələfün qatında söz və əməldir. Necə ki iman qəlbin etiqadı, dilin sözü və orqanların əməlidir. Eyniylə küfrdə qəlbin etiqadı, dilin sözü və bədənin orqanlarının əməli ilə ortaya çıxır. Bəzən insan təkcə etiqadı ilə küfr edir, kafir olur. Dilində və əməlində heç bir küfr yoxdur. Etiqadı ilə nədir? Kafir oldu, münafıqlər kimi. Bu zaman onun sözünə və əməlinə baxmadan kafir hökmü verilir. Bəzən dilin sözü ilə küfr edir. Dili ilə küfr edir. Bu zaman onun ictiqadına və əməlinə baxmadan kafir hökmü verilir. Başa düşürsüz qardaşlar? Bəzən təkcə əməli ilə açıq-sarı küfr edir. Bu zaman da onun ictiqadına və dilinin sözünə baxmadan küfr hökmü verilir. Üç şeydən biri ilə küfr edərsə nədir? Kafirdir. Və çünki küfr imanın, İslamın ziddidir və əsla cəm ola bilməzlər. Necə ki gecə ilə günüz bir yerdə cəm ola bilmədi kimi, küfr ilə iman da bir anda cəm ola bilməz. Oturmaq və ayaq üstə dayanmaq cəm ola bilmədi kimi, şirk və İslam da əsla cəm ola bilməz. İman kiçik küfrlə birlikdə cəm ola bilər. Kiçik şirklə birlikdə cəm ola bilər iman. Amma böyük küfrlə əsla cəm ola bilməz. De görək ki bir insan eyni anda həm mömin, həm kafir ola bilməz. Kim iman paltarını geyinibsə, artıq küfr paltarını çıxarmışdır. Əksi də belədir. Qardaşı ayət. İbn Teymiyyə rəhiməhullah buyurur ki, İman adlı əsərində buyurur ki, küfr imanın ziddidir. Bu Allah'a və onun rəsuluna imanın yoxluğu deməkdir. Fərqi yoxdur. İstər küfrlə bərabər yalan olsun, istər olmasın. Yəni artıq onun küfrünə yalanlama şərti qoşulmur. Murcielərin qoşduğu kimi o qəlbində yalanlayırmı deyə baxılmır. E, İbn Taymiyyə e, rahmehullah belə deyir ki, küfr nədir? İmanın ziddidir. Küfr edibsə o yalanlama ilə küfr ola bilər, cəhəlliklə də küfr ola bilər, təkəbbürlüklə küfr ola bilər. Baxılmır o türk nə ilə küfr etdiyinə. Fərqi yoxdur, bəli, imanın ziddidir. Çünkü küfür üç rukunda şey üç rukudan biriyle baş verir. Ya dil ile ya gel bile ya da beden üzvleriyle. Artık biz bu neyle küfür etti? Tekebbüllükle mi küfür etti? Cahillikle mi küfür etti? Yalanlamayla mı küfür etti? Şek şüpheyle mi küfür etti? Bize maralı değil. Evet. bakmara. Küfür etti seymanın ziddini ortaya koymuştur. Nece ki Allah Azze ve Celle buyuruyor ki Yəhlifun billahi ma qalu və ləqad qəlu kəlmətəl küfr və kəfrə bəəd islamihim Onlar küfr söz demədiklərinə dair Allaha and içirlər. Küfr söz demədiklərinə dair Allaha and içirlər. Lakin onlar küfr sözü dedilər və islamlarından sonra kəfir oldular. Bəəd islamihim deməli müsəlman idilər. Allah əzəvəcə ilə onları nə ilə təkcirlətdi demələri ilə, dilləri ilə. Demədi, qəlblərində onlar küfr etdilər. Demədi, əməlləri ilə göstərdilər. Deyirlər ki, küfr etdilər dilləri ilə. Kafir oldular. Ayənin nazil olma səbəbini bilirsiniz. Yəgünkü balaca bir uşaq idi sahabelərdən. Allah Rəsulullah sallallahu alayhi və səlləmə iman gətirən. Atalığı da iman gətirmişdir. Doğum atası yox, atalığı Atalığı buna çox gözəl rəftar eləyən, doğma atası kimi qəbul edən bir yaxşı bir insan idi. Nə zaman ki Allah Rəsulullah sallallahu əleyhi və səlləm Tebuk savaşına cihad elan eləyir ki, insanlar hazırlaşsın. Sahabələr başlayır hazırlaşmağa. Biri qılincini alır, biri dəvəsini satır qılıncalır, biri yatağını satır gedir, qılıncalır. Hərə bir şeylə cihadə hazırlaşır. <coughs> Uşaq baxır ki, atası və əl yanındakılar heç bir hazırlıq görmür. Bir gün, iki gün axırı deyir ki, bəs hər kəs cihadə hazırlaşır. Siz niyə bir hazırlıq görmürsünüz? Atalığı qayıdır deyir ki, biz Muhamməd'in dediyini hər şeyə qulaq asaq, uzun qulaq olarıq. Siz küfrüdü yoxsa küfr deyil? Söz küfrüdür. Uşaq pərt olur. Gəlir Allah Rəsul sallallahu əleyhi və səlləm yanına. Bilmir, atasını satsın, yoxsa yox. Atasını da çox sevir axı. Axırı dözmür, deyir. Allah Resuluna deyir ki, atam, atalığım belə bir söz işlədib. Allah Resulü sallallahu əleyhi və səlləm çağırır atalığını da, yanındakılarını da. Soruşur ki, siz belə söz demişsiniz? Deyirlər ki, ey Allah Resulu, vallahi uşaq da yalan danışır. Biz belə söz deməmişik. Uşaqdırsa, uşağa qulaq asmır. Balaca uşaq da bilməyə danışır. Deyir ki, uşaq deyir ki, O qədər fərt oldum ki, qıb qırmızı qızardım. Sahabələr qəzəblə mənə baxırdı ki, uşağa bax, yenəcə yalan danışır. Əlbəttə ki, o həqiqətə böyük insanları qoyub bu uşağa inanmayacaqlar ki. Və başladım ağlamağa, önkü önkə ağlamağa. Və birdən gördüm ki, Allah Rəsulullah sallallahu əleyhi və səlləmın ağlından tər axır, yəni artıq vəhiy gəlir. Vəhiy kəsillərindən sonra əlini atdı qulağıma, dedi ki, qulağın səni aldatmayıb, yəni düz eşitmisən. Və ayəni oxudu ki, onlar küfr sözünü demədiklərinə dair and içirlər, halbuki deyiblər. Uşağı təsdiqlədilər Allah həzə vəcəllər. Yəni bir ayə ilə Allah həzə vəcəllər. Tövbe surəsində. Tövbe surəsi. Tövbe etmişik bəli. Allah həzə vəcəllər nə ilə onlar kafir dedi? Sözləndən heç hansı sözlə bitdi. Yəni ayədə bəhs olunan kəsilər nə ilə kafir oldular? Dilləri ilə. Dədikləri küfr sözlə. Artıq onların qəlblərinin ictiqadı nəzərə alınmadı. Eyni ilə əməllə də küfr edən kəsin qəlbinə baxılmır. Məsələn bir kəs mücərrəd olaraq bütəsəcdə edərsə, artıq ona kafir hökmü verilir. Onun qəlbinin etiqadına və ya dili ilə şahadət gətirməsinə etibar edilməz, fikir verilməz. Artıq bu üç şeydən biri ilə açıq, sarih küfr edən kəsə bu əməli yalanlamaq, yalanlayaraq mı küfr etdi, halal görərək mi küfr etdi? Təvil edərək mi küfr etdi, baxılmaz. Açıq-sarıh küfr edən birinin nə üçün küfr etdiyinə baxılmaz. İbn Taymiyyə rəhməhullah buri ki: "Bəle an-şekkin və raybin i'radən an zalikə hasadan aw kibran." Əksinə fərqi yoxdur. Bu küfrü istə şəkk ki, şəkkilə, istə şüphe ilə etsin və ya həsəd və ya təkəbbürlüklə üz sevilməklə etsin heç bir fərqi yoxdur. Açıq küfr edibsə, murciələrin dediyi kimi baxmaq lazımdır. Yalanlayır mı onu və yaxud indi cahillikləm edir, yalanlayaraq edir, etibar edilməz. Bu 3 dənə əsil qaydadır. Bundan sonra gələcək məsələləri kitabı, sünnəti tək bu məsələdə yox. Ümumiyyətlə şəriətin bütün məsələlərində kitabı sünnəti Şəriətin məqsədini başa düşmək üçün bizə lazım olan, bizim bilməyimiz vacib olan bu təməl qaydadır 3 dənə. Bunu başa düşdünüzmü? Sübhənəke Allâhümme və bihamdik və lâ ilâhe illə əntə əstəğfiruke və töbə.